Salam, Realdasız. Avropa İttifaqı tərəfindən maliyyələşdirilən agrobiznes, agroturizmin inkişaf perspektivləri müzakirə olunur. Layihə çərçivəsində həyata keçirilən müzakirələrdə Milli Məclisin komitə sədrləri, üzvləri, beynəlxalq təşkilatın nümayəndələri, sahibkarlar, fermerlər iştirak edirlər. Hazırda Turizm Agentliyinin sədri Fuad Nağıyev çıxış edir. Bu istiqamətdə bir sıra müvafiq işlər icra edilmişdir. Əlbəttə, agroturizm potensialı olan bölgələrimizdə bu sahədə fəaliyyət artıq mövcuddur. Sahibkar və fermerlər artıq turistlərə müvafiq xidmətləri göstərirlər. Ancaq bu xidmətlərin daha keyfiyyətli və peşəkar şəkildə göstərilməsi həmin ailət təsərrüfatların illik gəlirlərinin artmasına və daha da inkişaf etmələrinə təkan verə bilər. Buna görə də onlara müxtəlif istiqamətli İstər turistik xidmət göstərilməsi, istər marketing fəaliyyəti, istərsə də biznes inkişaf planlarının hazırlanması üzrə nəzəri praktiki birliklərin artırılması məqsədi ilə müxtəlif təlimlər keçirilir. Tərəfimizdən yüksək turizm potensialı olan kəndlər də müəyyənləşdirilib, oradakı kənd qonaq evlərinin siyahısı toplanılıb, sahibləri ilə görüşlər keçirilib. İnanırıq ki, görülən bu tədbirlər öz müsbət nəticəsini ən yaxın müddətdə göstərəcək. Bütövlükdə, agroturizm, turizmin mövsümilliyin aradan qaldırılmasında dayanıqlı turizmin, rəqəbətli kənd təsərrüfatının və agrobiznesin inkişaf etdirilməsində və eyni zamanda regionların sosial-iqtisadi inkişafında xüsusi paya sahib olacaqdır. Bu cəhətdən hesab edirəm ki, Vüqar müəllimin rəhbərliyi ilə agroturizm, agrobiznes sahibkarlığın, ərzaq məhsulların istehsalının təşviqi və yeni dəyər zəncirlərinin yaradılması və inkişafı layihəsinin iqtisadi və sosial baxımından əhəmiyyəti xüsusi vurğulanmalıdır. Bir daha agroturizmin inkişafına verilən töhfələr üçün hər birinizə təşəkkür edir, fəaliyyətinizdə uğur arzu edirəm. Çox sağ olun. Çox təşəkkür edirəm Fuad müəllim, çox ətraflı, eyni zamanda məhz bu sahədəki prioritetləri müəyyənləşdirməsinə ünvanlanan çıxışınıza görə və nəzərə alsaq ki, Dövlət Turizm Agentliyi tərəfindən həm də yeni məhsulların bazara, sektora çıxarılması və təqdim olunması prioritetdir və çox xoş tutdu ki, Fuad müəllim qeyd etdiyi ki, Fuad müəllim və onun rəhbəri etdiyi Dövlət Agentliyi həm də fərqli stakeholderlərin, o cümlədən qeyri-hökumət təşkilatları ilə beynəlxalq qurumlarla bu istiqamətdə əməkdaşlığı gücləndirib və bir daha təşəkkür edirəm Fuad müəllim çıxışınıza görə və iştirakınıza görə. Bu layihənin və dövlətə bugünkü konfransın və eyni zamanda təşəbbüsün reallaşması təbii ki, Avropa İttifaqının dəstəyi olmadan mümkün deyildi və Fuad müəllim qeyd etdiyi kimi həm turizm, həm digər sektorlarda Avropa İttifaqı fərqli qurumların, həm dövlət qurumlarının, həm də qeyri-hökumət təşkilatları ilə birbaşa əməkdaşlıq edir və prosesə yaxından töhfə verir. Və bizim layihə çərçivəsində keçirilən demək olar ki, əksər tədbirlərimizdə Avropa İttifaqının əməkdaşları yaxından iştirak etdilər və yalnız maliyyə və texniki dəstək deyil, həm də təbii ki, tədbirlərdə iştirak və birbaşa dəstək də nümayiş etdirildi və eyni zamanda Avropa İttifaqının Avropa Komissiyasının Brüsseldən gələn nümayəndə heyəti də məhz bu ilin iyul ayında layihədən faydalanan fermerlərin verici də kiçik orta sahibkarlarla Şamaxı şəhərində, Şamaxı rayonunda görüş keçirdi və bu baxımdan təbii ki, biz Avropa İttifaqının bu istiqamətdə dəstəyini yüksək qiymətləndirib və mən Avropa İttifaqının Azərbaycandakı səfiri cənab Peter Mikhalkoya da iştirakına görə təşəkkür edirəm və böyük məmnuniyyətlə sözü cənab səfirə vermək istərdim.